Ermənistanda seçkilər bitdi və nəticələrə əsasən Robert Koçaryanın Ermənistan bloku Nikol Paşinyanın mülki müqavilə partiyasına uduzdu. Əsasən bu iki nəfərin rəqabəti üzərində gedən seçki prosesinə Serj Sarkisyan da şərəf duyuran bloku ilə qatıldı. Amma yetərincə səs toplaya bilmədi. Bütün bunlar onu deməyə əsas verir ki, ciddi sosial-iqtisadi problemlər Ermənistan cəmiyyətini ayağa qalxmağa və Robert Koçaryan Serj Sarkisyanın simasında 10 illiklərlə insanları düşmənçilik abhavasına kökləyərək ölkəni və xalqı qarət edən sistemi tarixin arxivinə göndərməyə məcbur etdi. Odur ki, Ermənistanda keçirilən növbədən kənar parlament seçkilərinin nəticələri Azərbaycanın və Prezident İlham Əliyevin həyata keçirdiyi siyasətin qələbəsidir. Çünki Azərbaycanın dövlət başçısı İlham Əliyev Koçaryan və Sarkisyanı təkcə hərb meydanında deyil, həm də siyasi meydanda məhv etdi. Biz Koçaryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmuşsunuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Koçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Parlament seçkilərində Koçaryan-Sarkisyan cütlüyünün məğlubiyyəti bir də onu sübut etdi ki, Qarabağsız dırnaqarası Qarabağ klanı artıq Ermənistanda heç kəsə lazım deyil. 2016-cı ilin aprelində Azərbaycan ordusuna məğlubiyyət Sarkisyan rejiminin sonu oldu. 2020-ci ildə Azərbaycanın əldə etdiyi qələbədən sonra isə qarşı tərəfin məğlubiyyəti revanşistlərin hakimiyyətə qayıdış yolunu bir dəfəlik kəsdi. Qarabağ klanı iki tanınmış təmsilci dırnaqarası, qatil Robert Koçaryan və qatil Serj Sarkisyan seçkilərə qatılan böyük məğlubiyyətlə üzləşdilər. Çünki erməni cəmiyyəti artıq Qarabağ yükündən qurtulmaq istəyir. Bu iki nəfər isə ölkəni uçuruma yuvarlandırdılar. Azərbaycana qarşı işğalçılıq siyasəti, bu Ermənistana baha başa gəldi. Bunu erməni cəmiyyəti gördü. Gördü və ona görə səs vermədi. Amma buna baxmayaraq, ötən parlamentdən fərqli olaraq bu dəfə Qarabağ klanı parlamentdə təmsil olunacaq. Ana müxalifət kimi. Paşinyanın bu seçkilərdə qalib gələrək yenidən baş nazir postunu qazanmasına gəlincə, əslində bu Azərbaycan cəmiyyəti üçün gözlənilən idi. Azərbaycanla 44 günlük müharibədən dərs çıxaran Ermənistan cəmiyyəti müharibədən bezdiyini, sülh, sabit, təhlükəsiz yaşamaq və iqtisadi inkişaf istədiyini nəhayət ki anladı. Çünki Azərbaycanın həyata keçirdiyi təcrid siyasəti nəticəsində Ermənistan regionun siyasi və iqtisadi həyatından kənarda qaldı. Ölkənin iqtisadiyyatı çöktü, əhalinin sosial durumu ağırlaşdı. Nəticədə Ermənistan xarici yardımlardan asılı vəziyyətə düşdü. Bununla yanaşı onlar ölkələrində alternativ namizədin olmadığını da aydın gördülər. Odur ki, bundan sonra Paşinyan öz ölkəsində insanların tənəsinə tuş gəlməmək üçün verdiyi vədləri yerinə yetirmək məcburiyyətində qalacaq. Azərbaycanın yaratdığı Türkiyə ilə bərabər altılı formatında olan ölkələrin bölgədə və o cümlədən də Qarabağın bərpasında, Qarabağın bərpası prosesi ilə bərabər Zəngəzur dəhlizinin açılmasında fəallaşması gözlənilir. Türkiyə və Azərbaycanla diplomatik və siyasi münasibətlərin düzəldilməsi üçün lazım olan güzəşlərin həyata keçirilməsi, o cümlədən də bölgədən Azərbaycan ərazisindən şərti olaraq Dağlıq Qarabağ adlandırılan ərazilərimizdən Ermənistan ordusuna bağlı silahların oradan çıxarılması, üçlü anlaşmada gündəmə gətirilən bir sıra məsələlərin, o cümlədən Qazağın işğal altında olan kəndlərinin geri qaytarılması, eksklavlar, anklavlar məsələsinin gündəmə gəlməsi gözlənilir və dediyimiz kimi Türkiyə ilə sərhədlərin açılması üçün, ki bunlar Ermənistan üçün həyati əhəmiyyət kəsb edir, 30 illik işğalçı ənənələrindən sonra Azərbaycan ordusunun, Azərbaycan xalqının, dövlətinin fəaliyyəti nəticəsində gözlərini örtmüş o illüziya pərdəsini aradan qaldıra bildi. Odur ki, Ermənistanın regiondakı layihələri dəstəkləməkdən başqa çıxış yolu qalmayıb. Qeyd edək ki, seçkilərin nəticələrinə əsasən Nikol Paşinyanın mülki müqavilə partiyası 53,92% səslə qalib gəldi. Robert Koçaryanın Ermənistan bloku 21,4%, Serj Sarkisyanın şərəf duyuran bloku 5,23%. Digər partiyalar isə daha aşağı səs toplaya bildilər.